Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. Müraciətdə deyilir, hazırda ölkənin bir neçə ərazilərində, xüsusilə Abşeron yarımadasında güclü, arabir şiddətlənən külək, eləcə də müxtəlif intensivlikdə yağıntılar müşahidə olunur. Mövcud hava şəraiti yol hərəkətinin təhlükəsizliyinə ciddi təsir göstərir və əlavə risklər yaradır. Bununla əlaqədar yol polisi bir daha bütün yol hərəkəti iştirakçılarını son dərəcə diqqətli olmağa, yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etməyə çağırır. Xüsusilə xahiş olunur, hava və yol şəraitinə uyğun təhlükəsiz sürət rejiminə riayət edilsin. Nəqliyyat vasitələri arasında məsafə və yan interval qorunsun. Manevr zamanı xüsusilə güclü külək və sürüşkən yol şəraitində ehtiyatlı davranılsın. İşıqlandırma cihazlarından düzgün istifadə edilsin. Eyni zamanda bildirilir ki, belə hava şəraitində piyadalar daha həssas vəziyyətdə olurlar. Sürücülərdən piyada keçidlərinə, ictimai nəqliyyat dayanacaqlarına və yaşayış məntəqələrinə yaxın ərazilərdə xüsusi diqqət tələb olunur. Yolun su yığılan hissələrindən keçərkən piyadaların üzərinə su sıçratmaq yol verilməzdir və bu cür davranış təhlükə yaradır. Yol polisi bütün yol hərəkəti iştirakçılarını qarşılıqlı hörmətə, məsuliyyətə və ehtiyatlılığa çağırır. Qaydalara əməl olunması və diqqətli davranış çətin hava şəraitində yol nəqliyyat hadisələrinin qarşısının alınmasına vacib amildir. Müraciətdə qeyd edilib.